Değerli əməkdaşlarım, değerli soydaşlarım, getdik xəbərlərimiz davam edir. Amma ki, zəngləriniz olsa qəbul edə bilərəm. Deməli, burada mən öz xəbərlərimi çatdırım hələ. Deməli, değerli əməkdaşlarım, değerli soydaşlarım, bildiyiniz kimi Əliyevin qızları 5-6 aydır uzun geyinirlər. Heç vaxtı açıq-saçıq sinəsi, orası, burası açıq-saçıq geymirlər. Heç yubka da geyməyə qoymurlar. Niyə? Nə üçün? Çünki Əliyevin qızları ərəblərə ərə gedib. Yəni elə bir adama getməz, hər halda şeyxin balalarına da gedib. Bu formalite evlilikdir, ya həqiqi evlilikdir deyənmərəm, hər halda geyimlərini belə qadağalar qoyublarsa, elə həqiqi kimi evlilikdir. İlham Əliyev bunu edib ona görə ki, Avropadakı malını, mülkünü, daşınmaz əmlakını, hamısını, hansı ki bunlar qızlarının adınadır, əksəriyyəti bunları Səudiyyə Ərəbistanına köçürmək üçün bunu ediblər, dəyərli həmvətənlərim. Amma çox böyük həcmdə əmlakını köçürə bilmədi, artıq dayandı işlər. Avropa hərəkətə keçdi. Bütün dəyərli həmvətənlərim, bildiyiniz kimi Avropa hələlik 20 devlətdən ibarət 3 milyon kontingent, 800 milyardlıq fond yaratdılar. Və Avropa öz ordusunu yarattı. Bugün qərar verildi. Bugün tarixi bir gündür. Və bu pulun 300 milyardı Rusiyanın dondurulmuş aktivlərindən düzəlsə də, böyük bir hissəsi, qalan pulun böyük bir hissəsi diktatorların, korrupsioner məmurların deməli, həbs qoyulmuş əmlaklarından, sərvətlərindən, nağdı pullarından düzəldiləcək. Əziz əməkdaşlarım, artıq başladılar. Birinci elə Eldar Mahmudovun qudası, keçmiş Beynəlxalq Bankın rəhbəri Cahangir Hacıyevin arvadı Zamira Hacıyevadan başladılar. Onun aktivlərini dondurmuşlar. Biraz da dondurdular. Bu günləri 70 milyonu fonda axıtdılar, fonda qoydular. Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Əlin Ağayev, Vilayət Eyvazov, Murtuzun oğlu Fuad Ələsgərov daxil, hamısının bilirsiniz ki, bizim icra başlarına qədər hamısının Avropada əmlakları var. Hamısı ya gəlir deklarasiyasını qoy ortaya, pulun mənbəyini qoy ortaya, ya da Avropa devlətləri məmurların o sərvətini, malını, mülkünü balansına keçirəcək, həbs qoyacaq və bankdan özlərinin iş adamları var, elə ipoteka, kredit, hər cürə variantdan tez bazar satacaqlar və o pulları fonda verəcəklər. Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, gələcəkdə ola bilər, hökumət dəyişəndə biz Avropadan bu əmlakları istəsək də bir hissəsini verə bilməyəcəklər. Deyəcəklər ki, bax sizi sürtük diktatorlardan azad eləmək üçün onların əmlaklarından, o pullardan da istifadə elədik. Əziz həmvətənlərim, gördünüzmü? Hayla gələn, huyla gedər. Xalqın qanınla, qazancınla, qan irin yığa-yığa o pulları yığdılar və o pullar yenə xalqın azadlığı üçün, Putinin məhv olması üçün, Putinə bağlı diktatorların məhv olması üçün deməli, o pullar xərclənir, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. İlham Əliyevin qızları tökülüblər küçələr, hər yerə tökülmüşdülər, neçə aylar idi, ancaq əmlaklarını yerbəyer edirdilər. Bu, yanğından mal qaçırdarmış kimi qaçırdırdılar.